Salam hörmətli kanal izləyiciləri. Masazır qəsəbəsi 569 markalı avtobusun dayanacağına yaxın yerdə tikilmiş 3 otağlı kürsülü bir evlə sizi tanış edirəm. Ev 3 otağından ibarətdir. Bu evin bayır üzüdür, kaletka qapı inandır. Qaz sayğacı qoyulub, işıq sayğacı qoyulub. Bu onun küçəsidir və daxil oluruq həyətina, həyəti ilə süz tanış edirik. Bu həyətidir. Yəni belə bir kiçik balaca üzürəm suau. Bu sudur, su onun su kranı sadqoyu kombini yeri çəkilib. Bu kombinin yeri də və beş də küçədə tikilib. Daxil oluruq evin içərisinə və evin içərinə daxil olana sol tərəfdə belə bir qonaq otağıdır. Daha bir qonaq otağı. Mətbəxdir. Hə. 1-ci yataq otağıdır. Yəni işıq düşən pəncərəsi var, gün düşən pəncərəsi var. Və keçirik ikinci yataq otağına. Bu da ikinci bir yataq otağıdır. Ona gün düşən pəncərəsi var. Əmin kombi sistemləri çəkilib. Bütün kommunalları var, qaz, su, işığı var. Bu da hamam otağıdır. Əmin başlanıcın qiyməti 45.000 manatdır. Sənədləri qaydasındadır, çıxarış kupçadır, alıq-satıqsı notar stolacı. Qiymətlə razılaşmaq da mümkündür. Hər kim alarsa Allah xeyrini versin.